paytaxtın Nəsimi rayonunda yol nəqliyyat hadisəsi baş verib. Cavadxan küçəsində qeydə alınan qəza zamanı bir nəfər xəsarət alıb. Belə ki, Daewoo markalı avtomobilin sürücüsü işıqforun yaşıl işığında geriyə dönmə əməliyyatı yerinə yetirmək istəyib. Bu zaman Toyota markalı nəqliyyat vasitəsinin sürücüsü idarə etməni itirib və geriyə dönmə əməliyyatı etmək istəyən Daewoo-ya çırpılıb. Qəza nəticəsində Daewoo-da olan sərnişin xəsarət alıb, avtomobillərə ciddi ziyan dəyib, əraziyə yol patrul xidmətinin əməkdaşları cəlb edilib.